Salam, hörmətli tamaşaçılar. Yada düşər xatirələr verilişində televiziya əməkdaşları, eləcə də bütün tamaşaçılarımız üçün əlamətdar bir vaxtda görüşürük sizinlə. İlk dəfə ekranlardan Göstərir Bakı deyildiyi və televiziyanın həyatımıza qədəm qoyduğu vaxtdan düz 68 il keçir. Bu illər ərzində televiziyamız böyük təkamül yolu keçib, inkişaf edib. Bugünkü verilişimizdə televiziyanın həyatında çox mühüm rolu olan bir insan haqqında söhbət açmaq istəyirik. Televiziya yaranandan Azərbaycan televiziyasında çalışan uzun illər teleradio pyeslərinin, saysız-hesabsız filmlərin, müxtəlif televiziya konsertlərinin ssenari müəllifi və quruluşçu rejissoru olmuş Kərim Kərimovdan söhbət edəcəyik. Bugünkü verilişimizə Kərim müəllimi yad etmək üçün, xatırlamaq üçün onun öz doğmalarını verilişimizə dəvət etmişik. Kərim Kərimovun mənəvi qızı Süraya Müslüm və arxivi əsasında gözəl bir əsər ərsəyə gətirmiş yazıcı publisist Zöhrə Əskərova. Verilişimizə xoş gəlmişsiniz. Təşəkkür edirəm. Sizi bu verilişdə görməyimə çox şadım. Biz də çox. Çünki Kərim müəllim elə insan idi ki, onun haqqında aylarla söhbət etmək olar. Gəlin elə söhbətə, Zöhrə xanım, sizinlə başlayaq. Doğrudan da qürur hissi duyuram ki, belə bir bizim Azərbaycan ziyalısı haqqında bu sizin qarşınızda olan talelərə yazılan musiqi publisist kitabını ərsəyə gətirə bilmişəm. İnanın, bu mənim ilk publisist yazımdır. Çünki adətən mən bədii ədəbiyyatla məşğulam. Talelərə yazılan musiqi. Bəli, bəli. Bu kitabı yazmazdan əvvəl Kərim müəllim 1998-ci ildə demək ki, öz kitabını yazmışdı. 36-cı ildən 69-cu ilə qədər gedən Azərbaycanda o mədəni islahatlar, ifaçıların taleyi, bir çox maraqlı tarixi mədəniyyətlə bağlı hadisələri qeyd eləmişdi. Çünki özü şəxsən orada bu hadisələrdə iştirak etmişdi. Mənə maraqlıdır. Siz Kərim müəllimlə necə tanış oldunuz? Çox təəssüflər olsun ki, mən şəxsən tanış olmamışam. Ha, tanış olmamışsınız. Təsəvvür eləyin. Evet. Amma ki, mən elə bil ki, Allahdan da nədir? Bu mənə elə bil bir missiya verildi ki, onun kitabı ki yazılmışdı, o demək, ikinci hissə yazılmalıydı. Kərim müəllim öz kitabının sonunda yazır ki, mən bunu davam edəcəyəm. 69-cu ildən sonra, yəni bütün hadisələr, çox maraqlı, zəngin hadisələr olub bizim respublikada. Bəs onların xatirələrini yazacağım. Mən o kitabı oxuyanda, bunu da mənə onun qızı, Reyhan Kərimova demək verdi oxumağa. Mən onu bir nəfəsə oxudum. Və heyran qaldım. Bizim qohum fikirlər, o mənəvi yaxınlığımız, onun daxili zənginliyi, şəxsiyyət kimi özünü o təsdiq etməsi. Mənim aləmimdə kim olursan, hansı peşə sahibi olursan ol, birinci şəxsiyyət olmalısan. O varsa demək, sən adın ölməzdi, əsərlərin ölməzdi. İnanırsınız, qaldım belə ki, bu kitabı kim davam eləyəcək, necə olacaq? Demək, bu da Allahın işidir. Elə bil, mənim qarşıma gəldi bu kitab çıxdı. Dedim, Reyhan xanım, mən belə qərara gəlmişəm ki, icazə alıram sizdən. Bu kitabı mən davam eləyim. Razılıq aldım, sağ olsun Reyhan xanıma, minnətdaram, sevindi. O da mən də elə bildik ki, qabağımıza Allahdan bir missiya gəldi ki, bu kitab davam etməlidir. Bunun işi yarımçıq qalmamalıdır. Yəni, Kərim Kərimov yaşamalıdır. Yaşamalıdır. Xatirə nə deməkdir? Xatirə əslində o yaşanan günlər ki var, o zamanın elə bir dalğalarında gəlir bizə çatır. 1956-cı ildə Azərbaycan televiziyası yaranıb, ilk gündən orada işləyib və bir çox verilişlər, konsert proqramları nələr dair yaratmayıb. Thank you.
ayanda seçin. Açalım yolla bedensin kalınlar. Salsın kavrular, geçsinre kalsalar. Salsa kalsalar, aşağıya gösterir. El Kerim. İstərdim ki, Süraya xanıma da söz verim. Süraya xanım, siz bu ailəyə çox yaxın insansınız. Bəli, elədir. Kərim müəllimin evladlarını, həyat yoldaşını tanıyırsınız. Bəli, tanışdığımız necə olub? Biz Reyhanla bərabər Sankt-Peterburq Dövlət Universitetində oxumuşuq. 79-cu ildə idi, xatırlayıram mən. Tanış olduq. Harda qalmaq məsələsi həll olunmalıdır. Kərim müəllim dedi ki, bu qızlar bir evdə qalsaydı nə yaxşı olardı. Təbii ki, tətillərdə Bakıya gəlib gedirdik, ailələrimiz yaxından tanış oldu. O zaman Reyhan Neft Akademiyasında müəllim olaraq fəlsəfə kafedrasında işə başlamışdı. Reyhanın bir də bacısı var, böyük bacısı Sevinç Kərimova, yəqin ki, onu da tanıyırsınız. Sevinç Kərimovanı bütün Azərbaycan tanıyır. Bəli, bəli. O vaxtlar Kərvan qrupunun yaradıcısı və rejissoru. Sonralar isə Bakı payızı müsabiqəsini yaradanlar, həm yoldaşı, həm özü Mikail Vəkilov birlikdə. Çünki Sevinç xanım o vaxtdan tamaşaçılara çox danışdı. Çox, çox. Bu yaxınlarda da, noyabr ayında da Bakıya gəlmişdi. 23-cü ilin noyabr ayında. Həmin o Bakı payızının 35 ildən sonra müsabiqəsini keçirtdilər. Sevinç xanımın yoldaşı Mikail Vəkilov bizim studiyada Azərbaycan televiziyasında səs rejissoru işləyirdi. Bəli, bilirəm. İkən biz onu bilirəm. Yaxşı tanıyır. Kərim Kərimov Azərbaycan televiziyasında musiqi baş redaksiyasının baş redaktoru idi vaxtı ikən. Ssenari yazırdı. Gözəl verilişlər yaratmışdı Azərbaycan televiziyasında. Kərim müəllim bütün sahələrə toxunub. Ona görə də mən onların hərəsini davam elətdirmişəm. Bilirsiniz, mən bayaq dedim, bu kitabı yazanda düşündüm hansı formada yazıb. Axı, o kitabla da mənim bir ünsiyyətim olmalıdır, oxucu bilməlidir. Bundan əvvəl Kərim müəllim nələr deyib, nələri düşünüb. Bax, mən kursivlə onun kitabdan bəzi parça-parça fikirlərini yazırdım. Sonra onu işləyirdim, onu genişləndirirdim. Bax, təsəvvür eləyin, o Qara Qarayev haqqında, Fikrət Əmirov haqqında, Bülbül haqqında, Müslüm Maqamayev haqqında və bir çoxları haqqında əsərlər yazıb və kino lentinə sənədli filmlər çəkib. Və onu da qeyd eləmək istəyirdim ki, bu kitabdan öncə də onun çox kitabları var, yəni dərslik kimi istifadə edə bilən, oxumaq, oradan nəsə götürmək, öyrənmək istəyən insanlar üçün çox yararlı onun kitabları var. Ailə üzvləri də bilirsiniz, həm Məryəm xanım tərəfdən, həm Kərim müəllim tərəfdən, hamısı incəsənət aləmi. Musiqiçilər. Musiqiçilər, böyük qardaşı Kamal Kərimov. Bizim ən gözəl müğənnilərdən biri. Yadımdadır ki, musiqili komediya teatrının aktoru idi. Bəli. Bütün baş rollar ona verilirdi. Həvalə olunurdu. Bacısı Rumiyə Kərimova həyatının son dəqiqələrinə qədər konservatoriyada çalışırdı, professor idi. Kamal Kərimov əslində düzdür, muskomediyadakı rolları ilə konservatoriyada professor olub tanınıb. Amma ondan əvvəl isə o caz orkestrində solist olub. Təsəvvür edin ki, Tofiq Quliyev o dövrdə. Moskvada oxuyur, gəlir Üzeyir Hacıbəyli, Zakir Bağrovu, sonra Tofiq Quliyev bir neçə adamları Moskvada konservatoriyada təhsil almaq üçün göndərmişdi. Tofiq Quliyev cazmenlərlə, caz ustaları ilə, bu sahə ilə maraqlanır və düşünür ki, mən Bakıya qayıtsam, mütləq caz simfonik orkestri yaratmalıyam. Təsəvvür edin, o dövrdə Mirzə İbrahimov, demək ki, böyük bir vəzifə sahibi idi və onun yanına gəlirlər bir neçə nəfər və xahiş edirlər, biz belə bir təşəbbüslə irəli sürmüşük, istəyirik ki, bizdə də caz ansamblı olsun. İlk solistlərdən biri də məhz Kamal Kərimov olur. Sizinlə birlikdə yeni il Mavi Işığı çəkmişdi. İlk dəfə o da yaradı. İlk dəfə çəkmişdi. Görün, kimləri ora çağırmışdı? Mövsüm Sənani. Bəli.
Böyük aktyorlarımız Nəsibə xanım Zeynalova, Lütfəli Abdullayev, Bəşir Səfəroğlu, müğənnilərdir, Şövkət xanım, Sarı xanım, Rəşid Beybutov, Müslüm Maqamayev, bütün müğənnilər var idi. Onda Azərbaycan televiziyasında canlı gedirdi verilişlər. 2 saatlıq veriliş qüsursuz getdi efirə. Bu da böyük məsuliyyətdir. Tamaşaçı rəğbətini qazandı. Bəli. Sonralar onu başqa vəzifələrə də çəkdilər. Bəli. Azərbaycan televiziyasından bəli. Getdi. Filarmoniyada direktor oldu. Mərkəzi komitədə işlədi. Mərkəzi, kitabımdan çıxış eləyib deyirəm bunları. Demək, mərkəzi komitədə biraz darıxırdı. Çünki yaradıcı adamdı. Bu öyrənib ki, ancaq yaradıcılıqla məşğul olsun. Və ona görə də ona biraz çətin gəlirdi, amma öz işinin öhdəsindən çox gözəl gəlirdi. Hətta demək Əminə Dilbasi xalq artistimiz. Bu kitabda bilirsiniz, o qədər insanların xatirələri var Kərim müəllim haqqında. Nə yaxşı ki, onlar kitaba salınıb. Əminə Dilbasi'nin xatirəsindən sizə deyim. Deyir, mən zəy vurdum Kərim müəllimə. Dedim ki, bəs xoreografiya məktəbində milli rəqs qrupu üçün yoxdur şöbə. Xahiş edirik, sən oradasan, bəs bizə kömək elə milli rəqs şöbəsi yaransın ki, sabahları bir yerə gedəndə biz onu təmsil eləyən rəsmi adamlar kimi gedək. O, təsəvvür edin ki, bu sözdən sonra çox belə sevinir, deyir ki, mütləq çox gözəl fikirdir və bunu həyata keçirir. İmkan var, vəzifə var, belə bir gözəl bir fikir irəli sürüb və bunu həll eləyir. Bu insan o qədər həssas adam idi ki, təsəvvür eləyin, onun Xarı Bülbül festivalları. İlk dəfə 88-ci ildə məhz Kərim müəllim onu təşkil elədi. Hər tərəfdə 3 il düz Xarı Bülbül festivalları keçirildi. Dahi Füzulinin 500 illiyini Bakıda, Moskvada, Əlcəzairdə. Onu hökumət ona, dövlət tapşırırdı. Sən rejissoru və onun bədii rəhbəri olacaqsan. Sən tarlaya çıxanda səs yayılır hər mahala Süreyya Ağ pambığı becərəndə yığanda gəlməyəsən heç savana Süreyya Ağ pambığı becərəndə yığanda gəlməyəsən heç savana Süreyya Zöhrə xanım, Kərim müəllim Əlcəzairə getmişdi. Bəli. Böyük qrupanı yığıb getmişdi, bəli, tanınmış musiqiçilərlə. Oradan qayıdandan sonra bir film yaratdı. Bəli. Salam Əlcəzair. Zöhrə xanım, həmin o film, Salam Əlcəzair filmi Azərbaycan televiziyasının qızıl fondunda qorunub saxlanılıb. Özüm kimi qayarlıdır uca dağlayarım Üzünə bir yara yaşıb yaşıl bağlarım Üzümdə bir bağışlamışdır gözəl çarlarım Yurdum yuvam məskən sən Azərbaycanım Al bayramı vətən sən Azərbaycanım Mən indi bu kitaba baxıram, görün Kərim müəllim kimlərlə görüşüb. Baxın, Bülbül 1967-ci ildə Moskvada Azərbaycan Mədəniyyəti günləri keçirilirdi. Bəli, Həmin o günlər bəli. Kərim müəllimə tapşırılmışdı. Bəli. Azərbaycandan o ola bilərdi ki, opera müğənniləri, klassik musiqiçilər, amma elə insanlar seçib aparmışdı ki, ora. Bütün o Kreml sarayında açılışı olmuşdu, Bəli. Qurultaylar sarayında 10 günlüyün bağlanışı olmuşdu. Bəli. Və oradan gələndən sonra bütün demək olar ki, incəsənət ustaları fəxri mükafatlara layiq gördülər və Kərim Kərimov
Azərbaycan Respublikasının Əməkdar İncəsənət Xadimi adına layiq görüldü. Sonradan xalq artisti aldı. Ve Kərim Kərimov demək olar ki, musiqişünas kimi, bir insan kimi heç vaxt yaddan çıxmayacaq. İslam Rızaevin xatirəsi var kitabda. O da iştirak edib həmin səfərdə. Deyir, avtobusdan gedirdik, birdən gördük ki, haradasa Əlcəzairlilərin toyudur. Toy baş verib orada, belə gözəl, möhtəşəm. Hamımız maraqlandıq. Kərim müəllim birdən dedi ki, gəlin düşə gedək, toyda iştirak eləyək. Təsəvvür edin ki, düşüblər toyda iştirak eləyiblər, onu da ayrıca çəkiblər. Çünki toy nə deməkdir şənlik? Milli kolorit deməkdir, mədəniyyət deməkdir. Yəni, görürsünüz, o necə yaradıcı, necə kreativ, düşüncəli bir insandır ki, ondan da maraq üçün o səmərəli istifadə eləməyi bacarır. Və hətta o toyu da çəkib gəlmişdilər. Kərim müəllim uzun müddət Respublika Sarayının direktoru olub. Və o, orada işləyərkən, bütün tədbirlərə özü nəzarət eləyirdi, məşqlərində iştirak eləyirdi. Mən doğrudan da fəxr eləyirəm ki, bizim bax belə bir şəxsiyyətimiz, belə bir gözəl rejissorumuz. Bu, bilirsiniz, bütün bu rejissorluqdır, yazıçılıqdır, rəssamlıqdır. İndi mən yaradıcı adam kimi deyirəm bunu. Bunların hamısı gözəldir və daha da nə vaxt gözəl olur? Daxilin təmiz ola, daxilin saf ola. O, onda sənin yaradıcılığında həqiqətən də parlayır, hamının qəlbinə yol tapır. Bax, ona görə Kərim müəllim bax belə unudulmayan insandır. Siz nə gözəl danışırsınız Kərim Kərimov haqqında. Mən onu çox sevirəm, mən onu görməmişəm. Bax, görürsünüz, mən onun kitabını oxudum, ona vuruldum və mən başa düşdüm, inanırsınız, bir şey deyim sizə. Mən o kitabı yazıb qurtarmaq istəmirdim. Mən açıq deyirəm, məni ağlamaq tutmuşdu ki, mən indi ayrılıram bu ailədə. Reyhan xanıma Allah can sağlığı versin. Amin. Çox gözəl ailə başçısı idi Həqiqət xanım, çox gözəl həyat yoldaşı idi. Məryəm xanımla aralarında onların elə bir bağ var idi ki, yəni mən deyirdim, Reyhan, sənin valideynlərin bu zamanın Leyli və Məcnunudur. Mən başqa cür adlandıra bilmirəm. Məryəm xanım sonra xəstələndi, inanın ki, o qədər o yoğun iş tempi olan insan sarayın direktoru vəzifəsində olaraq o həyat yoldaşına necə baxırdı. Məryəm xanımı itirdikdən sonra da çox böyük sarsıntı yaşadı Kərim müəllim. Deyir, mən deyir, özümə yer tapa bilmirəm. Elə bil deyir ki, mən gözümü açıb yanımda onu görmüşdüm. Mənə deyir, elə gəlirdi. Baxmayaraq ki, konservatoriya daxil olandan sonra Kərim müəllim, Məryəm xanım rəhmətlik onun müəlliməsi olub. O ona dərs deyib. Bu, öz müəlliməsinə aşiq olub. Və aralarında o qədər böyük sevgi yaranıb ki, bunlar evləniblər və iki uşaqları olub. Kərimovlar harada eşidirsən, hamı bir-birinə qohumdur, musiqiçilər. Bəs mən ona görə vurulmuşdum bu ailəyə. Qardaşı qızı Dilarə Kərimova konservatoriyada davam eləyir yaradıcılığına. Bax, mən özüm İncəsənət Universitetinin məzunuyam da, həm də yazıcı. Bilirsiniz, mən belə bir ailəni görəndə, mən artıq özümü unuduram. Mən elə bil, bütün qəlbimlə, ruhumla o ailədə özümü hiss eləyirəm. Çünki mən belə görmək istəyirəm ailəni. Ziyalılar, xalqını sevən, bilinci, vətənpərvər, o qədər vətənpərvər idi. Demək, Kərim müəllimin xatirəsindən mən sizə deyim, bir gün bülbül zəng vurur Kərim Kərimova. Deyir ki, bəs mən televiziya komitəsinin sədri ilə danışmışam, razılaşdırmışam. Biz gedirik, demək, Xan kəndinə, sonra Şuşaya konsert verməyə. Bu, 1961-ci il idi, sentyabr ayı idi. Böyük orkestrdə götürürlər özləri ilə. Bir də Nəriman Çıxəliyev. O operator Azərbaycan televiziyasının çox qocaman operatoru idi. Bu yaxınlarda rəhmətlə Allah eləsin. Nəriman Çıxəliyev. Bəli, onunla bir yerdə. Demək, gedirlər. Zöhrə xanım, onların tanışdı. Buyur, buyur. Mən əlbəttə. Anlatım sizə. Deyir, mən deyir, Bülbülün böyük aşığı idim. Onunla çox tanış olmaq istəyirdim, tanımırdım. Bildim. Qardaşıma deyir, dedim ki, Kəmala, Kəmal, çox xahiş eləyirəm, məni Bülbülünlə tanış elə. O da dərs deyirdi, o da Kəmala. Bəli, tamam dedi, mən səni tanış eləyəcəm, amma biraz mənə zaman ver, sənə sürpriz eləyəcəm. Günlərin bir günü, mənim doğum günümdə dedi ki, gedək səni bir yerə götürəcəm. Dedim, xeyirdir. Kəmala, məni hara götürürsən, sənə deyir, söz vermişdim, sənə sürprizim var. Mənə deyir, götürdü, gəldik deyir, Bülbülgilə.
bilmirdim deyir, sevinim, ağlayım. Çox sevdiyim bir insanla tanış olduq, Bülbüllə. Tanışlıqları belə olub və bu zaman sən demə yoldaşı xəstəxanada imiş, xəstəxanadan zəng vururlar. Polad doğulub. Deyirlər ki, sizin bir oğlunuz olub. Polad Kərim müəllimlə eyni gündə doğulub, fevralın 4-ü. Bu onların tanışlığı. Biz deyir, belə tanış olduq Bülbüllə və həyatının sonuna qədər bizim deyir, bu dostluq bağlarımız, əlaqələrimiz qırılmadı. Əlavə edeyim Bülbüllə bağlı ikən. Demək, bu kitabda mən Bülbülün demək fikirləri ilə o necə ki Kərim müəllimə müraciət eləyir, ona tövsiyə eləyir, epiqraf kimi vermişəm. O həmin o günü deyir ona ki, səsini yoxlayır Kərim müəllimin. Görür yaxşı səsdir. Amma bilir ki, həm də başqa bir sahələ də məşğul olmaq olar. Onun gələcək taleyində Bülbülün böyük rolu olur. Bir söz və ağıllı insan onu qəbul eləyir və görür ki, musiqi şunas bax belə oldu. Dedi, gözəl səsin var, amma əsas o deyil ki, elə sən mütləq oxumalısan, sən məsələn musiqi şunas ola bilərsən, sən rejissor ola bilərsən və sadalayır buna. Yəni ki, geniş imkanlar özün üçün yarada bilərsən. Və inanın ki, ondan sonra Kərim müəllim həqiqətən də musiqinin nəzəri hissəsini başladı araşdırmağa. Nazım Hikmət'in böyük aşığıydı. Çünki Nazım Hikmətlə şəxsən tanış olmuşdu. Bildiyiniz kimi o vaxtı Nazım Hikmət bir müddət Azərbaycanda, Bakıda yaşayıb və şəxsi tanışlıqları olub. Sonra onun haqqında Mavi Gözlü Dev əsəri var Kərim müəllimin. O vaxtı Azərbaycan jurnalında da nəşr olunub o. 1-2 il bundan qabaq bizim Türkiyədəki dostlarımızın köməkliyi ilə Türkiyə türkcəsinə tərcümə elətdirmişik onu. Yəni şəxsən mən özüm də o tərcümədə iştirak eləmişəm. Bu yaxınlarda bu tamaşayı qoymaq istəyirlər. İnşallah. Çox gözəl. Mən çox şadam ki, mən sizin kimi bir xanımla televiziyada işləyən, çalışan, bəli, yəni o atmosferi, o mühiti bilən, bugün profesional bir insan kimi Kərim müəllimi də gözəl tanıyırsınız. İnanın, iki qat mən sevindim. Təşəkkür edirik sizə. Adamı kövrəldən bir atdım, yada düşər xatirələr. Böyük bir ziyalı insanı yad etdik, xatırladıq. Bəli. Hörmətli tamaşaçılar, bununla da Yada Düşər Xatirələr verilişində bir görüşümüz də sona çatdı. Sağ olun.